məsafəyə qədər pedalları çevirəcəyini iddia edir. Yeganə fərq ondadır ki, həmin rekordu su altında bir nəfəs eləyəcək. Sadə insan biologiyasına görə idmanla məşğul olarkən, ağciyərlər iki dəfə daha çox oksigen tələb eləyir. Bu deməkdir ki, Ludovik su altında heç nə eləmədiyi halda çox güman müəyyən müddət qala bilər. Amma xüsusi templə pedalları çevirdiyi zaman aldığı oksigen 5 dəfə tez bir vaxtda tükənəcək. Bu rekord cəhdi olduqca çətindir. Məhz buna görə o əlaqədar komissiyanın prezidenti seçilib. Üstəlik 6 dəqiqə 19 saniyə su altında qalmaqla Fransa çempionu olub. Su altında özünü sınağa çəkmək üzrə rəqib tanımaq. O, dinamikliyini qoruyur, fasiləsiz şəkildə sürətlə pedalları çevirir. Gördüyünüz kimi, o başını dirəyin altında saxlayır. Həmin dirək başının yuxarı qalxmasına və rekordun tez bitməsinə mane olur. Lakin, əlbəttə, o istədiyi vaxt yenidən başını sudan çıxara bilər. O, doğrudan da sürətini itirmir. Özü də çox rahat görünür. Su altında qala bilməyin əsas sirri ürək ritmini aşağı salmaqdır. Amma belə halda bu son dərəcə çətindir, çünki o idman eləyir və dayanmaq olmaz. Bu rekord cəhdi yüksək dərəcədə düşüncə idarə etməsi tələb eləyir. Və əlbəttə ki, çox geniş ağciyərlər artıq 400 metr məsafə qeydə alınıb. Az sonra onun Guinness rekordu qıra bilib bilmədiyini görəcəyik. Hə, şübhəsiz ki, davam eləmək artıq çətinləşir. Onun nəfəsi tamamilə tükənib. Bu vaxta qədər yaxşı davam edib. Aydın məsələdir ki, Guinness rekordu qırmaq üçün hətta öz imkanlarının da sərhəddini aşmalısan. Ağciyərlərin öz gücünü göstərə bilsə, heç kim qarşında dayana bilməz. Guinness rekordu yalnız ən güclüləri qəbul eləyir. Bunu qazanmaq üçün cəsarət, qətiyyət və çox zaman başqalarının sahib olmadığı fövqəladə istedadı nümayiş etdirməlisən. Aydın görünür ki, Ludovik bütün bunlara sahibdir. O artıq 2 dəqiqədən artıqdır ki, su altında fasiləsiz pedalları çevirir. Bu isə o deməkdir ki, yarım kilometrdən çox məsafəni tamamlayıb. Heyrətləndiricidir. Könüllü şəkildə su altında ən uzun müddət qalma rekordu Amerikalı Robert Foster'a aiddir. O su altında 13 dəqiqə 42.5 saniyə qala bilmişdi. Bunu Kaliforniyada 3.5 metr dərinliyi olan üzgüçülük hovuzunda həyata keçirib. Onun haqqında danışmaq kifayətdir. Gəlin, Ludovikin cəhdinə qayıdaq. Tamaşaçılar heyrət içində onu alqışlayırlar. Doğrudan da möhtəşəm bir cəhd idi. Özünlə fəxr eləməlisən, dostum. Etiraf edeyim ki, mən heç 30 saniyədə bacarmazdım. O inanılmaz şəkildə 702 metr məsafəni tamamlayaraq Guinness rekordunu əldə elədi.